Bu il qurbanlıq heyvanların satışı əvvəlki illərdən fərqli aparılacaq. Artıq şəhərin küçələrində açıq yarmarkalar təşkil olunmayacaq. Bugündən etibarən hər bir vətəndaşa onlayn qaydada qurbanlıq heyvan almaq imkanı yaradılıb. Bu məqsədlə xüsusi sayt təşkil olunub. Bunun üçün artıq qurbanlıq.kənddən.az saytı istifadəyə verilib və vətəndaşlar sayta daxil olmaqla öz qurbanlıqlarını buradan sifariş edə bilərlər. Vətəndaşlar qurbanlıq.kənddən.az saytına daxil olaraq sifariş et düyməsinə klikləyir və burada ilkin olaraq öz məlumatlarını, şəxsi məlumatlarını yerləşdirirlər. Ad, soyad, şəxsiyyət vəsiqəsinin fin kodu, mobil nömrə qeyd olunur. Mobil nömrənin qeyd olunması ona görə vacibdir ki, həm saytda sifarişin təsdiqlənməsi, eyni zamanda sifarişin hansı ünvandan götürüləcəyi barədə məlumat vətəndaşın mobil nömrəsinə göndəriləcək. E-poçt ünvanı yazmaq sərbəstdir. Yaza da bilərlər, yazmaya da bilərlər. Vətəndaşlar orada məlumat göndərilə bilir. Daha sonra vətəndaşlar ünvanlardan birini seçə bilərlər, hansı ki öz yaşadıkları əraziyə yaxın olan ünvanlar, ünvanlardan birini seçərək qurbanlıqları götürmək istədikləri məntəqəni qeyd edirlər. Daha sonra qurbanlığı biz çəki kateqoriyasına görə 3 çəkidə qurbanlıqlar vətəndaşlara təqdim olunur. Bu zaman diri çəkisi 27-30 kg, 30-33 kg və 34 kg-dan yuxarı olan qurbanlıqlar təklif olunur. Vətəndaşlar sifariş etmək istədikləri çəkiyə uyğun olaraq seçir. Daha sonra nə qədər, neçə ədəd, neçə baş qoyun sifariş vermək istəyirlərsə onu qeyd edirlər. Qeyd edim ki, bir vətəndaş maksimum 5 baş qoyun sifariş edə bilər. Bundan sonra alıcı sifarişi götürmək istədiyi tarixi və saatı seçir. Sifariş olunan heyvanlar yalnız 2 gün, 31 iyul və 1 avqust tarixlərində satış məntəqəsindən götürülə bilər. İstifadəçi şərtləri və qaydaları oxuyaraq onu təsdiqləyir və sifariş et düyməsini sıxır. Vətəndaşın daxil etdiyi nömrəyə SMS bildiriş kodu gəlir və o bu kodu yeni açılmış pəncərəyə daxil edir. Bundan sonra alıcı ödəniş olunacaq xanaya keçid edir, ödəniş kartının kodlarını daxil etdikdən sonra 20 manat vəsait ödəyir. Bu vəsait avans kimi nəzərdə tutulur. Lakin alıcı sifariş etdiyi qurbanlığı almasa geri qaytarılmır. Artıq ilkin ödəniş ödəyib sifariş etdikdən sonra vətəndaş seçdiyi vaxtda və tarixdə seçdiyi məntəqəyə yaxınlaşaraq telefonuna gəlmiş SMS bildirişi göstərməklə öz qurbanlığını götürə biləcək. Bu zaman vətəndaşın sifariş etdiyi çəkidə qurbanlıq kəsilmiş formada ona təqdim olunacaq. Yəni, heç bir halda diri halda təqdim olunmur, kəsilmiş halda təqdim olunacaq və kəsilmiş qurbanın tərəziyə qoyularaq çəkisi ölçülür və bundan sonra 1 kilogram üzrə 11 manat 50 qəpikdən hesablanaraq qurbanlığın ümumi məbləği, ümumi dəyəri ortaya çıxır. Bu zaman vətəndaş bir qurbanlıq üzrə 20 manat ilkin ödəniş etdiyi, həmin o 20 manat məbləği ümumi məbləğdən çıxılır və yerdə qalan məbləği vətəndaş nağd şəkildə məntəqədə ödəyərək öz qurbanlığını götürmüş olur. Vətəndaş qeyd etdiyi vaxtda və tarixdə seçdiyi məntəqəyə yaxınlaşarkən artıq onun qurbanlığı kəsilmiş olacaq. Kəsim İslami qaydalara uyğun olaraq yalnız və yalnız, yenə qeyd etdiyim kimi, rəsmi kəsim, ət kəsiminə icazə verilən kəsimxanalarda həyata keçirilib və həmin məntəqəyə gətiriləcək və artıq vətəndaş oraya yaxınlaşanda onun qurbanlığı artıq kəsilmiş formada hazır olacaq. Və qeyd edim ki, qurbanlığın heyvanın baş ayaq hissəsi və içalat hissəsi, eyni zamanda dərisini götürməkdə vətəndaşlar sərbəstdirlər. Bunun üçün əlavə ödəniş tələb olunmur. Onlayn sifariş edilmiş heyvanların satışı paytaxtda 9, Sumqayıtda 1 məntəqədə keçiriləcək.